Qonaqpərvərlik sahəsində iş axtaranlar üçün kariyera günü keçirildi. Tədbir Dövlət Turizm, Dövlət Məşğulluq və Peşə Təhsili üzrə Dövlət Agentliyinin dəstəyi ilə Azərbaycan Hotel Assosiasiyası tərəfindən təşkil edilib. Çıxış edən Dövlət Turizm Agentliyinin sədrinin müavini Azadə Hüseynova qurumun tabeliyində olan təhsil müəssisələrində turizm sahəsi ilə bağlı 15-dən çox ixtisasın tədris edildiyini bildirdi. Qeyd olundu ki, əsas məqsəd məzunların milli və beynəlxalq əmək bazarında rəqabət qabiliyyətli olması, turizm sahəsi üzrə diplomların dəyərinin artırılmasına nail olmaqdan ibarətdir. 47'ye yakın oteller iştirak edir. 27 üniversitete biz təqdimat göndermişik, dəvət eləmişik. Əsas məqsəd gənclərimizi turizmə cəlb eləmək və pandemiyadan sonra bunu demək istəyirik ki, turizm qaldırmaq lazımdır, otelcilik peşəsini tanıtmaq lazımdır. Daha çox sevgi olsun bu peşəyə, bizim bugünkü məqsədimiz də budur. Fikirləşirəm ki, bugünkü tədbir çox faydalı olacaqdır, hansı ki o insanlar üçün ki onlar gələcək kariyerasını bu sahə üzrə davam etdirmək istəyirlər. Müxtəlif otellərin nümayəndələri hal-hazırda buradadır və fikirləşirəm ki tələbələr, mənim kimi tələbələr, ümumiyyətlə bu sahəyə marağı olan şəxslər maksimum yararlana bilərlər bugün. Tədbir çərçivəsində həmçinin qonaqpərvərlik üzrə master-klasslar təşkil olundu.